Gel. Geç otur. Gece yeğenden işe niye gayet mi sen? Korkun ne? Maksut gelmişti kendi. Gördün? Yok, Maksud'un özünü görmedim. Ama kim idiyse başka adamı göndermişti. Ne dedi ki? Cemal'ı soruşurdu. Bir gözü de Hayat bacıya bakırdı. Sen ne dedin? Dedim Cemal evde yoktu. Bilmiyorum haradadır. Hakikaten bilmirsen yoksa... Bilirsen haradadır. Haradadır. Rayonda yoktu. Yani tapa bilmezler. Hayır, inanmıyorum. Hı. Onda git otur özgünün oğlu. Sen ne vakta kimi gece üçüncü nöbet işleyeceksin? Bilmiyorum. Sen eğer Maksud'u görmemsense ne bilirsen ki o gelen adamı o gönderir? Özünü şüpheli aparırdı. Bir gözü deli bir kimisi aktarırdı. Cemal'ın küçedeki ite de borcu var. Ne bilirsin? Belki gelen başka adam. Belki başka işten ötürü aktarır Cemal'ı. Yok Azərnaz hanım. Onu Maksud göndermişti. Çünkü gitmediler. Akşam düştü, hava qaraldı, yine de gitmediler. Hayatın aşağı tarafında gizlenmiştiler. Pencereden bakırdım. Bir iki defa da o yana bu yana gittiklerini gördüm. Elə ona göre ulduzgilə gittim. Korkumdan. Sonra? Sonra da Fəxri geldi. Dedi ki, ulduzla el əsgəri sizə gətirməlidir. Elə ona göre mən de mindim maşına geldim. Neydi nə fikirirsin? Bu ne vaxta kim belə davam eləyəcək? Bilmirəm Azərnaz xanım. Cemal'ın yüzü qar olsun. Pis günlərə qoydu bizi. Bəs Şövdət nəyə gəlmişdi? O nə istəyir? Cemal'a deyəndə ki, Sərvinəz xanım deyir, Maksud gəlir, özünüzü qoruyun. Pulumuz yox idi deyə Cemal girdi kastadan 100 manat götürdü. Mənə də tapışırdı ki, Sərvinəz xanıma deyərsən. İndi bu şərəfsizin əlinə imkan düşüb, fürsətdən istifadə eləyib şər atır. Deyir ki, kastada 1700 manat çatmır. Güya Cemal 1700 manat götürüb. Deyir, pulu gətir, qaytar. Dedi, sabah gətirməsən, Çınar müəllimə deyəcəm. Məni müəllimlə hədələyir. İndi mən neyiniyim, ay Sərvinəz xanım? Qurban olun sizə. Neyiniyim? Mənə bir yol göstərin, kömək eləyin, xahiş eləyirəm. Fərdə, mən sənə nə kömək eləyim, Fərdə? Ha? Hədə qorxu gəli. Git ver polisə. Nədən qorxusan? Qorxub eləmə. Get ver polisə, qoy ikisini də tutub salsınlar içəri. Cövdəti də, Maksudu da. Səni polisdən yaxşı qoruyan olmayacaq ki. Mən gedim polisə nə deyim? Nə var onu de. Denən iki gündür həyat yoldaşım yoxdur. Maksudla Cövdət əlim yandı da onu axtarırlar. Birinin üstünə beşini qoydu. Denən ki, Maksud yanına birini dalıb, gecənin səhərə kimi evimi güdür. Qorxumdan evimə gedə bilmirəm. Cövdət də burada, iş yerində mənə hədə qorxu gəlir. Ərimdən də xəbər etər yoxdur. Mən bu adamlardan şübhələnim. O ki, qaldı 1700 manata, onunla narahat olma. Qoy gedib desinlər. Mən Çınara deyəcəm ki, Fərdə pulu mənə verib, mən dedim. Çox sağ olun, Sərvinəz xanım. Allah sizdən razı olsun. Özü də rayona getmə, ha. Buradakı polisə get. Get soruş, Məryəmin qəbuluna gir. O qıza de. O, onların ikisini də yaxşı tanıyır. Elə ona görə zəhləsi gedir. Maksuddan da, Cövdətdən də. Ağlına batmadı? Yox. Yaxşı təklifdir. Üz getdi. Üzümə nəyə baxırsın? Oldu Sərvinəz xanım, çox sağ olun.